Başlayalım. Deməli, fikir verin, burada belə bir dənə cümlə var. Deyir ki, to his surprise, ona təəccüblü gəldi ki, ona təəccüblü gəldi ki, more than 40,000 volunteers, 40 mindən çox könüllü came out to clear away garbage. Zibili təmizləməyə 40 mindən çox könüllü gəlməsi deyil, ona təəccüblü idi. Yəni, təəccüblü nə deməkdir uşaqlar? 40 mindən çox adamın gəlməsini bu gözləmirdi. Düzdür mü? Gözləmirdi. Təəccüblüdür. Məsələn, mənə təəccüblüdür ki, dərsdə 20 nəfər iştirak edib. Yəni, dərsdə 20 nəfərin iştirak eləməsi mənim üçün necə idi? Təəccüblü idi, gözlənilməz idi. İndi 6.1-də de deyir ki, 6.1-də de deyir ki, 40 mindən üzəri, 40 mindən çox deyir, iştirakçının deyir, könüllünün iştirakı deyir, was unexpected, gözlənilməz idi deyir Kieran üçün. Ona görə 6.1 turudur. 6.1 nədir? Turudur. Aydındır mı? Bəs 6.2 nəyə görə B-dir uşaqlar? Deyir ki, the sailing race, dəniz yarışı deyir, Avstraliyada baş tutdu. Nəyə görə bu 6.2 B-dir? Çünki fikir versəz, mətnin birinci abzasında deyir ki, baxın, the world sailing race in 1987. 1987-ci ildə yarışda iştirak edirdi. Kieran iştirak edirdi. When he noticed an alarming amount of garbage in the ocean. Okeanlardakı deyil, zibillə bağlı xəbərdarlığı müşahidə edəndə, görəndə 87-ci yarışda iştirak edirdi. Returning back home to Australia. Avustralya'da bir evine qayıdıb. Deməli, yarış Avustralya'da deyil. Bu adam yarışdan, xəbərdarlıqdan sonra evine qayıdır. Düzdür mü? Ona görə yarış Avustralya'da ola bilməz. Əgər Avustralya'da olsa niyə deyirsin ki, mən evə qayıdıram? Düzdür? Ona görə 6.2 nədir? 6.2 B-dir. Yəni false-dur. Əlavə olaraq, burada yenə belə bir dənə cümlə var. Baxın, deyir ki, Kieran feels. Kieran hiss edir ki, yəni düşünür ki, the companies, şirkətlər need to take more responsibility. Şirkətlər daha çox məsuliyyət götürməlidir. For the clean up, təmizləməklə and recycling, emalla bağlı daha çox məsuliyyət götürməlidir. Şirkətlər deyir, şirkətlər. Amma 6.3 ona görə B-dir ki, eyni cümləni orada yazır 6.3-də. Burada yazır ki, individuals, şəxslər deyir, məsuliyyət götürməlidir. Şəxslər ayrıdır, şirkətlər ayrıdır da. Çünki individuals nə deməkdir? Fərdlər deməkdir. Fərdlər nə deməkdir? Yəni, siz, mən, ayrı-ayrı şəxslər. Amma şirkətlər deyəndə, ümumi bir cəmiyyət nəzərdə tutulur. Düzdür mü? Ümumi bir kompakt bir cəmiyyət nəzərdə tutulur. Ona görə 6.3 nədir? 6.3 B-dir. Yaxşı. Kieran deyir ki, mən deyir normal zibilləri təmizləməkdə uğurlu oldum. Bəs nəyə görə elektronik tullantıları deyir təmizləməyim, elektronik tullantıları təzədən deyir emal etməyim? Deyir ki, elektronik tullantılara kömək etmək üçün elektronik tullantı nə deməkdir? Telefondur, televizordur və yaxud da radiodur, bunları nəzərdə tuturlar. Yeah, waste nə deməkdir? Electronic waste, elektronik tullantı. Deyir ki, Kieran başlatdı proqram. Kieran deyir proqram başlatdı. Bu proqramın adı nədir? Proqramın adı Clean Up Mobile Phones'tu. Bu proqramı başladan kimdi? Kieran'dı, düzdür mü? Ama 6.4'te deyir ki, 6.4'te proqramı başladan deyil, proqram başladıldı. Kim tərəfindən başladıldı? Global Future Foundation deyir. Gələcək Global Fondu tərəfindən başladıldı. Yəni proqram Kieran tərəfindən başladılıbdı. Ona görə 6.4 nədir? 6.4'te B nəzərdə tutulur. 7-ci sualda hansı cümləni deyir 5-ci paragrafın yerinə qoymaq olar? Bu cümlələrin hansını 5-ci paraqrafın yerinə qoymaq olar? Bunu izah edəməmişdən qabaq belə bir şey deyim ki, siz mətni diqqətlə oxumusunuzsa, bu 7-dəki variantların bir neçəsini səhv kimi çıxa bilərsiniz. Məsələn, 7-nin hansı nəyə görə səhv düşürlər bilirsiniz? Çünki deyir ki, Clean Up Australia deyir, has been held, keçirilir every 2 years. Hər 2 ildən bir keçirilir, hər 2 ildən bir. Amma mətnin 3-cü abzasında deyir ki, annually. Annually nədir? İllik. İllik keçirilir. İldə bir dəfə keçirilir. Burada deyir ki, hər 2 ildən bir. Yəni bu cümlə zaten mətnə görə səhvdir. B variantında Clean up the world loses its popularity. Deyir ki, məşhurluğunu itirir. İtirmir. Əksinə mətnində nə deyir? Gain. Məşhurluq kazanır. Years go by. İllər keçdikcə deyir, bu deyir cəmiyyət məşhurluq kazanır. İtirmir. Ona görə B də səhvdir. D nəyə görə səhvdir? Elektronik tullantı deyir, ümumi tullantının 50%-ini təşkil edir. 50%-ini yox uşaqlar, 70%-ini təşkil edir, 70%-ini. Mətnə görə bu cümlədə səhvdir. Qalır S ilə Y. S-dəki cümlədə zaten mətnində var. The clean up became a national event in 1989. 1989-da deyir, ümumi milli tədbir oldu. Bu cümlə zaten mətnində var. Ona görə S-də səhvdir. Düzdür mü? Həm də ki 89-da olmayıb, səhv edirsə 93-də olubdu. Bir dənə qaldı Y. Kieran'ın gördüğü problemi he decided, o qərar aldı. Nəyə qərar aldı? Take action.
Hərəkətə keçməyə qərar aldı. Hərəkətə keçməyi. Hərəkətə keçməyə qərar aldı və ardınca nəyi nədir? Ardınca da. İki yandan manage to. Manage to nədir? Could. Bacardı. Nəyi bacardı? Invite. Dəvət etməyi. İnsanları yeri təmiz saxlamaq üçün dəvət etməyi bacardı. Hərəkətə keçdi və dəvət etməyi bacardı. Y variantı düzgün variant. Ümidvaram ki, kömək oldu sizə. Yaxşı. 8-ci suala baxaq. 8-ci sual nədir? Accumulate. Accumulate nədir? Yığmaq, toplamaq. Yığmaq, toplamaq. Bir şeyi toplayanda, yığanda o şey neyinir? O şey artır, düzdür mü? Artır. Artmaq da hansıdır? Increase'dir. Bax, gradually increase, tədricən artmaq. Çünki mətnə nə deyir? Zibillərin sayı accumulating, artır, yığılır, toplanır. B variantı. A hansı sözdür? To provide somebody with what they need in large quantities. Deyir ki, bir kimisə deyir, lazım olan bir şeyin təmin etmək. Bu supply sözüdür. Supply, yəni təchiz etmək sözüdür, təchiz etmək. C variantında to prevent something from being changed or disabled. Bir şeyin deyir, dəyişilməsinin qarşısını almaq. Bu da protect sözüdür. Protect, qorumaqdır. Yəni bir şey olduğu kimi saxlamaq. D-da to treat things that have already been used so that they can be used. Deyir ki, istifadə olunan bir şeyi deyir, yenidən istifadə olabilən bir hala getirmek. İstifadə olunabilen bir şeyi yeniden istifadə olunabilen bir hala getirmek. Bunu ya recycle diyebilirsiniz. Recycle. İmal etmek. Ya da reuse diyebilirsiniz. Yeniden istifadə etmek. Y nedir bəs? To get in... Daxil olmaq. Bu da mətindəki söz var bir dənə. Mətndə söz bilmirəm, fikir vermişsiniz mi? Lick into sözü var. Lick into. Bölmək parçalarına ayırmaq sözüdür uşaqlar. Sızmaq, bölmək, parçalarını ayırmaq bu sözdür. Cavab oldu B variantı. 9-cu sualın şərtində nə deyir? Fikir verin 9-da. Bax deyir ki, Kieran became concerned. Kieran deyir, narahat oldu. About the environmental problems. Ətraf mühit problemindən bağlı narahat oldu. When the participating in a competition. Yarışda iştirak eləyəndə. Yarışda nə vaxt iştirak eləyibdi? 1987-də. Yarışda iştirak eləyəndə ətraf mühit problemindən bağlı narahat oldu və 2 il içində yəni 89-cu ildə neyi nədir? Onu demək istəyir. 89-cu ildə neyi nədir? Gəlin baxaq nə edibdir. Mətnin ən birinci abzasına baxsaz, daha doğrusu ikinci abzasına baxsaz, bax, şuralar, 87-də yarışda iştirak edibdir. 89-da da deyir ki, o deyir, organize etdi. Nə organize etdi? A community event in the 1989 Clean Up Sydney Harbour. Sydney limanlarını temizlemek adlanan bir ictimai deyir, tədbir həyata keçirdi. Başlatdı. Start başlatmaqdır. Startın da sinonimi. Startın da sinonimi nədir? Launch'dır. Launch. Bir de deyirəm. Şərtdə deyirdi ki, 87-ci ildə yarışı iştirak edən Kiernan deyir, zibillərin çoxluğuna narahat oldu və 2 il içində neyi nədir? 87-də narahat olubsa, 2 il içində 89-da gəlib çıxır. 89-da da neyini ibdi gördüyünüz kimi? Bir cəmiyyət başladıbdı. Cəmiyyətin adı nədir? Sydney limanlarını təmizləmək. Mən də bu başlatmaq sözünü tapmalıyam. O da hardadır? S-dədir, baxın. Launch a campaign to solve the problem. Problemi həll etmək üçün kampaniya başlatdı. S variantı düzgün variantdır. 10-cu sualın birincisində. Onun birincisində deyir ki, When did Kenan organize his first clean up event? İlk clean up tədbirində bax həyata keçirdi. Bu dəqiqə dedik. 1989-cu ildə. Birinci cavabı var. İki də how often, nə qədər vaxtdan bir clean up Avustralya'da keçirilir. Bunu da bayaq dedim. Annually. İllik olaraq keçirilir. İllik. Yəni ildə bir dəfə. İkinə cavabı var. Şuralar bax. How often'a siz how often'ı nə vaxt götürürsünüz? Əgər mətndə təkrarlanan hərəkət varsa, təkrarlanan hərəkət nə deməkdir? Məsələn, həftədə bir dəfə, ildə üç dəfə, gündə iki dəfə. Əgər hərəkət müəyyən vaxtdan bir təkrarlanırsa, ona how often'dan sual verirsiniz. Yaxşı? Burada illik nə deməkdir? Yəni ildə bir dəfə hərəkət təkrarlanır. Üçdə nə deyir? How many communities protecting the environment are there around the world? Dünyada deyir, ətraf mühiti qoruyan neçə dənə cəmiyyət var, icma var. Belə bir şeydən söhbət getmir mətində. Dörddə, how much waste is found? Nə qədər tullantı tapılıbdır deyir. Landfills. Landfills nədir? Poligonlarda. Poligonlarda bütün dünyada nə qədər zibil tapılır, nə qədər zibil mövcuddur. Zibillərin sayından, miqdarından söhbət getmir. Beşdə də hansı programı deyir məqsədlənib insanların deyir to reuse and recycle cell phones. Telefonları deyir yenidən istifadə etməsinə və emal etməsinə hansı program məqsədlənibdir? Bu dəqiqə deyir clean up mobile phone. Clean up mobile phone. 1, 2 və 5. Ümidvaram ki, qaranlıq qalmadı.
Keçdi ikinci mətn, bu da dinin mətnidir. Dövlət İmtahan Mərkəzinin özünün mətnlərindən biridir. Suallar nöqtə və nöqtə hamısı dini suallardır uşaqlar. Bax nə deyir? Deyir ki, knowing everything about the boat. Qayıqlarla bağlı hər şeyi bilən Laura nədir? Displayed the talent. Öz yeteneğini sərgilədi, bacarığını nümayiş etdirdi və 13 yaşı olanda, 13 yaşı olanda Laura felt ready. Hazır hiss etdi ki, mən deyir yarışa başlamalıyam. Deməli bu adam 13 yaşında yarışa başlamağa qərar aldı. Bunun məqsədi bilirsiniz nədir? Uşaqlar, rekord qırmaqdır. Rekord qırmaqdır ki, mən dünyada bütün dünyanı gəmi ilə səyahət edən ilk tək və ilk adam olacağam. Ən cavan adam olacağım. Bunun məqsədi buydu. 13 yaşında buna qərar aldı. Amma mətndə deyir ki, uşaqlar 11.1-də. Laura deyir, qərarı aldı deyir dənizə getməyə, yəni dəniz gəmi ilə deyir, dünyanı səyahət etməyə 16 yaşında. 16 yaşında qayıtmışdı. Baxın bura. 16 yaşında qayıtdı bu adam. 13 yaşında getdi. 500 gün sonra səyahəti də bitdi və 16 yaşında qayıtdı. Amma burada deyir ki, 16 yaşında başladı. Ona görə 11.1 nədir? 11.1 B-dir. Aydındır. Sonra. Hökumət dedi ki, avvala, sənin yaşın azdı axı. Həyatını niyə riskə atırsan ki? Niyə gedirsən ki? Baxın nə deyir? The Dutch government. Hökumət tried, çalışdı. Stop, dayandırsın, hör onu. Agreeing, fakt gətirirdi ki, sübut edirdi ki, she was too young to risk her life. Həyatını riskə atmaq üçün çox cavandı. Yəni getmə. Hökumət bunun getməsini qarşısını almağa çalışdı. 11.2-də də mənə onu deyir. Başla 11.2-də deyir ki, the Dutch government, hökumət tried, çalışdı ki, to prevent Laura from sailing alone. Laura'nın tək başına getməsini qarşısını almağa çalışdı. 11.2 ona görə turdu. 11.3-də Laura didn't know anything about boats. Laura deyir, qayıqla bağlı, qayıqlarla bağlı heç nə bilmirdi. Biz bu dəqiqə oxuduq axı o cümləni. Qayıqlarla bağlı deyir, hər şeyi bilirdi. Baxın, bax bu hissəni nəzərə tutursalar. Deyir ki, knowing everything about boats. Qayıqlarla bağlı hər şeyi bilən Laura. Çünki bu adam zaten qayıqda dünyaya gəlmişdi də. Baxın bura. She was born on a boat. Qayıqda dünyaya gəlmişdi. Yəni atası da səhv etmirəmsə qayıqçı idi. Ona görə məlumatı var idi. Ya, amma 11 dəfə dedi ki, məlumatı nədir? Məlumatı yoxdu. Aydındır. 11.4-də uşaqlar deyir ki, bu sözlərin çoxu bizim qabağımıza həmişə çıxır. Laura's intention. Laura'nın niyyəti. To set a record. Rekord qurmaq niyyəti didn't encounter, rastlaşmadı. Any obstacle, heç bir maneə rastlaşmadı. Rastlaşdıq uşaqlar, nədir bunun maneəsi? Hökumət bunun getməsinə qarşı çıxırdı axı. Hökumət dedi ki, getmə, sənin yaşın azdır. Amma hökumət bunun qabağını ala bilmədi və bu rekorda nail oldu. Aydındır. Deməli bunun qabağına maneə çıxıbdı. Amma 11.4 dedi ki, heç bir maneə yoxdur. Ona görə 11.4 nədir? 11.4 B-dir. Aydındır. 12-ci sualda niyə Laura'ya icazə verilmədi to sail around the world on her own? On her own nə demək olar? Tək başına deməkdir. Məsələn, mən özüm gedirəm. On my own. Biz özümüz gedirik. On our own. Tək başına getməyə niyə ki icazə verilmədi? Hökumət buna niyə icazə verilmirdi? Deyir ki, sən cavansan da, yəni yaşın azdır. Baxın, it might be too risky for her age. Yaşına görə D variantı məncə daha düzgün cavabdır. Sonra Laura'nın uşaqlar məqsədi nə idi? Laura'nın məqsədi rekord qırmaqdır, düzdür mü? Dünyada gəmi ilə bütün dünyanı səyahət edən ən cavan adam olmaq idi bunun rekordu. Məqsədi. Laura determination. Laura'nın əzmi. Determination nədir? Əzim, qətiyyət. Laura'nın əzmi. Encourage her. Onu həvəsləndirdi, təşviq etdi. Reach a goal in sailing alone across the globe. Bütün dünyanı deyir, tək başına deyir, gəmi ilə səyahət edən, gəmi ilə səyahət etmək məqsədə çatmağa deyir, cəsarətləndirdi, həvəsləndirdi. B-də dalğıc olmağa, S-də fleyta çalmağa, D-də tələbələr arasında ən üst təbəqədə olmağa, yəni brilliant tələbə üst təbəqə deməkdir. Yerdə scuba diving-də bacarığını nümayiş etdirməyə. Bunların hamısı onun hobiləridir. Amma bunun əsas məqsəd nədir? Əsas qoyduğu hədəf. Gəmi ilə bütün dünyanı səyahət etməkdir. Ona görə A variantı daha düzgün cavabdır. 14-də aspire nədir uşaqlar? Aspire istək, arzu deməkdir. İstək, arzu. İstək, arzu. Yəni həyata keçirmək, istəmək, arzuma, o da nəyin sinonimidir? Bax, desire-dir. Desire ilə aspire sinonimdir.
Çok şak buna ye'ni yazır. Ye organize sözüdür. Organize, organize etmek. O organize sözüdür. Organize etmek. A'da to show clearly that something exists or true. Aydın şekilde gösterirsen ki bir şey doğrudur. Bu prove'du. Prove, sübut etmek sözüdür. Prove. B'de to tell somebody that you will definitely do something. Kime diyorsan ki ben bunu eleyeceğim. Yani hayata geçireceğim. Implement, promise. C'de to give attention to one particular subject rather than another. Bütün dikkatini bir şeye vermek. Focus on, fokuslanmak. Kaldı bir tane de var. Aydındı. Sonra 15'in birincisi diyor ki kimdir Laura'nı Martin'de karşıladı? Kimdir karşıladı? Bakın burada değil bak bunu. Diyor ki demeli she was at the age of 16. 16 yaşında she was greeted. O karşılandı. By her family, ailesi, dostları ve çoklu fanatları tarafından karşılandı. Birinci cevabı var. Aydın da mı? Demek biz bilirik ki şuralar. Hükümet buna deyir ki, yaxşı da sen gelirsen git. Okey, ben seni başa düşürüm. Ama derslerinden geri kalmamak için gel sana olan bir program hayata geçirek. Bak, deyir ki, to avoid falling behind in her studies. To avoid falling behind. Deyir ki, derslerinde bir falling düşmek. Derslerinde deyir geri kalmamak için, geri kalmağına uzak durmak için she had to sign up with a special distance learning school. O deyir xüsusi mesafeden yani distant təhsil məktəbiyle müqavilə bağlamalı oldu. Ve söz verdi ki dənizde ev tapışıqlarını eləyəcək. Söz verdi. İndi mende de sualı deyir ki həmin bu distant öğrenme məktəbinin adı nədir? Adı. Adını biz bilmirik, düzdür. Adı nədir bilmirik. Ona göre ikinci cevabı yoxdur. Üçüncü sualı deyir ki, Laura'nın seyahati ne kadar müddet devam etti? Onun seyahati devam etti, sürdü 500 gün ümrlükte. 500 gün devam etti. Aydındır. Sonra bu cümlenin ardına bakın ne deyir? Deyir ki, she had to stop at different ports. Müxtəlif limanlarda dayandı. Check her boat. Qayığını yoxlamaq için müxtəlif limanlarda dayandı. Bu müddət ərzində o adalara baş çəkdi. Adalara. Bəs adalara niyə baş çəkdi uşaqlar? Niyə? Niyəsi yoxdur axı? Adalara baş çəkdi, amma niyəsi yoxdur. Niyə baş çəkdi adalara? Məndə də 15-ci sualın bir variantı deyir ki, bu adam adalara niyə baş çəkdi? Əgər desəydi ki, limanda niyə dayandı? Qayığını yoxlamaq üçün. Bəs adalara niyə baş çəkdi? Belə bir şey məndə yoxdur. Aydındır mı? Bir də suallara getməndə, yəni birbaşa izah elədim. 16. sual. Zamanlar bölməsindən bağlı həm zamanlar, həm də sual cümləsində. Altından xətt çəkmək istəyən sual verildi. Bağışlar, bir şey yadda saxlayın ki, Qəzənfər orada deyir ki, Qəzənfər o deyir adalara getdi və surfing eləmək üçün vaxt tapdı. Zaten sadece deyir ki, adalara getdi və surfing eləmək üçün vaxt tapdı. Yəni adalara getməkdən məqsədi surfing eləmək deyil də axı. Sadece boş vaxtı olduğu üçün surfing elədi. Aydındır? Məsələn, onda altına yazıram. Həfət. Bu uşaqlar bu. Bitmiş zamanlar deməkdir. Həfətdir, həsətdir, həfətdir. Bu üç tane birləşməni yan yana gördünüzsə, yəni bunları yan yana gördünüzsə, deməli söhbət bitmiş zamandan gedir. Və bu birləşmələrin həmişə sual və inkarı birinci gələnlə düzəlir. Yəni həsətdə gördünüzsə, o cümlənin inkarı ilə sualını düzəldəndə həzdən istifadə edirsiniz. Hədd gördünüzsə, inkar ilə sualını düzəldəndə həddən istifadə edirsiniz. Həfət gördünüzsə, inkarla sualını düzəldəndə həvdən istifadə edirsiniz. Yəni bu ifadələri yan yana görürsə səhv deyib çıxmayın. İndi mən də şərtdə görürəm ki, həzz ifadəsi var. Bunun sual və inkarını düzəldəndə həzzdən istifadə edirəm. Çünki sual cümləsidir axı. Sual cümləsində mən həzzi qabağa keçirəm. İkinci bir şey nədir? Altına xətt çəkilən sözə baxın. For 3 days. 3 gündür. Yadda saxlayın ki, for üstəgəl zaman gördüsə, for üstəgəl zaman gördüsə, ona how long-la sual verirsiniz. How long-la. 3 gündür. Nə qədər müddətdir? How long-dan. How long-dan sual verirəmsə mən bura when yaza bilmərəm, since when yaza bilmərəm. Düzdür mü? Həzz hədddə də sual və inkar nəyindən düzəlir? Həzzdən düzəlir. Həzz qabağa keçir. B-də ümumiyyətlə həzz yoxdur. Y-də də həddi, zamanı dəyişir. Sən zamanı dəyişə bilməzsən axı. Bu indiki bitmişdi həzz. Bu keçmiş bitmişdi həzz. Y-də getdi. Qaldı bir dənə A variantı.
Təzə keçi qabağa forada havluqla su alır. Kimə qaranlıq qalsa deyər, bir də izah eləyərəm, heç bir problem yoxdur. Bir dənə çata göz gəzdirim. Tamam. 17-ci sual. Logical deyir, yəni tərcümədir. Qəbul sualdır uşaqlar. Yəni, üstdəki cümlə ilə rəqəmin altındakı cümlə birə-bir eyni məna verməlidir. Məsələn, bir də deyir ki, she is afraid. O qorxur. When it comes to going to dentist, diş həkiminə gedəndə qorxur. Bu qorxaqdır. Düzdür. Problem yoxdur. İki də, işçilər təcili şəkildə evakuasiya edildi ofislərindən. Zero was no need. Heç bir ehtiyac yoxdur. İşçilərindir. Ofisi tərk etməsində ehtiyac yoxdur. İki səhvdir. Üçdə, müğənni deyir, uğurlu çıxış etdi. Uğurlu, uğursuz idi. Uğurlu deyildi. O, aşağı performans göstərdi. Üç düzdür. Dörddə, mənim bütün cəhdlərim sonlandı uğursuzluqla. Mən uğurlu idim. Səhvdir. Beşdə, kompüterlər çox vacibdir həyatımızda. Hətta balaca şirkətlərdə də onlar əsas alətdir. 5-də düzdür. 1, 3, 5. Aydındır uşaqlar. 18-ci sual. Diqqətlə qulaq asırıq. Hansı cümlə deyir məhçul növə çevrilə bilər və yaxud çevrilə bilməz? Şərti diqqətlə başa düşək birinci. Bizim tələbələr bu şərti görəndə hazır məhçul olan cümləni axtarlar. Amma sənə şərt deyir ki, hansı cümləni məhçula çevirmək olmaz. Deməli, şərtdə verilən cümlələrin heç biri məhçulda deyil. Sən özün çevirməlisən. Yadda saxlayın ki, bir cümləni məhçula çevirmək üçün sənin cümlənin xəbəri təsirli feil olmalıdır. Təsirli feil nədir uşaqlar? Kimi, nəyi, kimə sualına cavab verən. Və özündən sonra tamamlıq gələn feilə təsirli feil deyirlər. Məsələn, birinci cümlənin feili nədir? No, bilmək. Bilmək feilində nəyi sualını verə bilirsən, nəyi bilirsən. Deməli, təsirli feildir. Hər kəs bilir nəyi, onun çalışqan tələb olduğunu. Hər kəs nəyi bilir, onun çalışqan tələb olduğunu. Deməli, bu həm təsirli feildir, həm də özündən sonra tamamlıq var. Deməli, bir çevrilir, amma məndən çevrilə bilməyənlər istəyir. İki də, iki hansı zamandadır? Have been bitmişdi, ing də davam edicidir. Bitmiş davam edici zamandır da bu ümumi. Bitmiş davam edici zaman. Yadda saxlayın ki, bitmiş davam edici zamanlar məhçulda işlənmir. Bitmiş davam edici zamanlar məhçulda işlənmir. Bu zamanı gördünüzsə testlərdə nə cümlənin tərcümə edirsiniz, nə də cümləni təhlil edirsiniz. Birbaşa variantlardan çıxırsınız. Bitmiş davam edici zamanlar məhçulda işlənmir. Hardan bildin bitmiş davam edici zamandır? Have been bitmişdi, ing davam edici. Baxın, adi davam edici zaman yox. Bitmiş davam edici zamanlar. Bitmiş davam edici zamanlar məhçulda işlənmir. Gördünüzsə çıxın getsin. İkini götürürəm, çünki məndən olmayanları istəyir. Arrive nədir? Arrive çatmaqdır. Çatmaq feilinə sən kimi nəyə sualını verə bilmirsən? Axı, kimi çatmaq, nəyi çatmaq? Necə feildir bu? Təsirsiz feildir. Təsirsiz feillər məhçul növdə işlənmir. Davam eləyirəm. Felt nədir? Hiss etmək. Hiss etmək feilinə nəyə sualını vermək olur? Nəyi hiss edirsən? Amma baxın, görün tamamlıq varmı özündən sonra? Biz hiss edirik. Necə? Şok olmuş və qorxmuş hiss edirik. Bunlar sifətdə axı. Cümləni məhçula və çevirmək üçün cümlənin tamamlığı olmalıdır. Feildən sonra tamamlıq gəlməlidir. Amma feili normalda çevrilir. Hiss etmək feili məhçula çevrilir. Amma özündən sonra tamamlıq olmadığı üçün məcbur çevirə bilmirəm. Ona görə üçü də götürürəm. Become nədir? Olmaq. Olmaq feilində kimi nəyə sualını vermək olmadı? Kimi olmaq, nəyi olmaq? Həm də ki, özündən sonra tamamlıq yoxdur axı, məşhur nədir? Sifətdir. Düzdür? Dördü də götürürəm. Məndən səhvləri istəyir çünki. Beşdə, biz xəbərdarlıq etdik. Nəyi? Kimə xəbərdarlıq etdik? Nikə xəbərdarlıq etdik? Nikə xəbərdarlıq edildi. Beş çevrilir. Çevrilə bilməyənlər hansıdır? 2, 3, 4, D variant. Yenə sizin üçün təkrar edirəm. İkiyə xüsusi diqqət edin. Bitmiş davam edici zamanlar məhçulda işlənmir. Bitmiş davam edici zamanlar məhçulda işlənmir. Have been bitmiş, ing-də davam edici. Tamam mı? 19. Verilən cümlənin ekvivalentini istəyir. Ekvivalent nə deməkdir? Yəni eyni mənaya gələn cümləni tap deyir. In the last two centuries, keçən 2 əsrdə, yəni 200 il deyir də, düzdürmü? Tibbdəki və texnologiyadakı inkişaflar göstərir. Daha az uşağın cavan yaşda öldüyünü göstərir. Yəni, cavan yaşda ölən uşaqların sayı azalıbdır. Və əhalin sayında growth, kütləvi sayda inkişaf var.
əhalinin sayında inkişaf var. Tibbdəki və texnologiyadakı inkişaf, keçən 2 əsrdəki inkişaf göstərir ki, cavan yaşda ölən uşaqların sayı azalıbdır və əhalinin sayında artım var. Adətən ki, uşaqlar son 2-10 illikdə, 2-10 illik 20 deməkdir də. Mənə 10 illik lazım deyil, axı mənə əsir lazımdır. Ona görə A variantı səhvdir. Həm də A-nı başqa nəyə görə çıxmaq olar? Decrease. Burada azalmaq deyil. Burada artmaq deyil axı. A-nı həm də ona görə çıxmaq olar. B-də deyir ki, texnologiyanın didn't have, yoxdur heç bir təsiri uşaqların sayına. Var axı, texnologiyanın təsiri var. B də ona görə səhvdir. Belə çevirirəm. Buradan belə deyək. C variantında. Yəni, özür istəyirəm, bu niyə belə oldu? C-də deyir ki, başqaları düzgün cavab C-dir. Deyir ki, əvvəlki 2 əsr göstərdi ki, müşahidə etdi ki, tremendous rise, kəskin artım əhalinin inkişafında. Əs, çünki texnologiya və tibbdəki deyir, inkişaflar lead to, səbəb oldu. Nəyə səbəb oldu? Cavan yaşda ölən uşaqların sayının fall düşməsinə səbəb oldu. Aha, C düzdür. D-də deyir ki, daha çox cavan yaşlı uşaq deyir öldü. Təbii ki, səhvdir. Y-də deyir ki, əhalinin inkişaf sayı deyir faizi. Decline azalacaq. Decline nədir? Azalmaq. Artacaq olmalıydı da. Cavab oldu C variantı. 20-ci sual. 20-ci sualda zamanlar bölməsidir. Həm tərcümədir uşaqlar, həm də qaydadır. Birinci biz bilirik ki, when-dən, after-dən, before-dan, as soon as-dən sonra Yəni zamanların bağlayıcılarından sonra gələcək zaman işlənmir, will gəlmir. Zamanlar mövzusunda budaq cümlədə, bağlayıcının sağındakı cümlə olan budaq cümlədə gələcək zaman işlənmir. Y variantı gedər. S-də zaman uzlaşmır. Sən əgər bura keçmiş zaman yazırsansa, burada keçmişdə olmalıdır, düzdürmü? Amma burada has indikidir, came keçmişdi. Zaman uzlaşmır. A da, B de, D de, üçü de zamana göre düzdür. Çünkü her üçünü de keçmiş zamana uzaklaşıbdır. Bəs A neye göre səhvdir? Baxın, burada bir ifade var. For an hour. Bir saattir. Yadda saxlayın ki, for üstə gəl zaman bildirən söz olanda o cümlə mütləq bitmiş zamanda olmalıdır. Hansı zamanda olmalıdır? Bitmiş zamanda. Deməli, mən bura bitmiş zaman yazmalıyam. Düzdür mü? Ama A'da was bitmiş zaman deyil axı. A'nı çıxdım. Qalır B ilə D. B ilə D də burada bitmişdi. Burada bitmişdi. Deməli, mənim burayla işim yoxdur. İkinci tərəfə baxıram. Bu davam edici zamandır. Bu sadə keçmişdi. Baxın, burada in var. Came in nə demək? Uşaqlar, içəri girmək deməkdir. Düzüm, içəri daxil olmaq. İçəri daxil olmaq prosesi, qısa bir prosesdir. Və necə davam edici zamanda olsun ki? Mən otaqdan içəri girdim. Sən otaqdan içəri nə qədər vaxta girirsən? 2-3 saniyəyə. Qısa müddətdə hərəkətlər heç vaxt davam edici zamanda ola bilməz. Sadə zamanda olmalıdır. Məsələn, mən yerimə oturdum. Bu hansı hərəkətdir? Sadə zaman. Çünki sən yeri və robot deyilsən ki, yavaş yavaş oturasan. Vaxt alsın. Vaxt aparmır. Vaxt aparmayan hərəkətlərdə davam edici zaman vermək olmaz. Ona görə B də səhvdir. Qaldı bir dənə D variantı. Ümidvaram ki, qaranlıq qalmadı. 21-ci sual. Absence nədir? Yoxluq. Yoxdur. Absence yoxluq. Y variantı. Not existing. Mövcud deyil. Wage nədir? Əmək haqqı. Pul. Money. A variantı. Destination nədir? Destiny sözündəndir. Destiny. Alın yazısı sözündəndir. Alın yazısı. Destiny alın yazısı deməkdir. Burada y olmalıdır da sonda. Alın yazısı. Alın yazısı nəyə aparır insanı? Hədəfinə, məqsədinə. O da hardadır? Bax, going or being sent. Küçədə olur. S variantı. 22-ci sualda. Preposition bölməsidir. Şuan bu grateful feili elə bir feildir, deməli. Məsələn, grateful minnətdar olmaqdır da. Minnətdar olduğun şəxsin qabağında to yazırsan, səbəbin qabağında for yazırsan. Məsələn, biz sizə minnətdarıq. We are grateful to you. Bizə qoşulduğunuz üçün. For joining. Məsələn, uşaqlar, sizə minnətdaram ki, dərsə gəlmişsiniz. I am grateful to my students for coming to the lesson. Səbəbin qabağında for'dur, şəxsin qabağında to'dur. Join'dən sonra sözünü işlənmir. Join'dən sonra sözünü gəlmir. Join'dən sonra sözünü işlənmir. Boşluq. Burada da vizaat olur mənaya görə. Deyir ki, bizim təklifimizə etiraz etmədən bizə qoşulduğunuz üçün sizə minnətdaram. Bizə qoşulduğunuz üçün sizə minnətdaram. Ona görə cavab olur nə? C variantı. Yahya her iki mənada. Həm sən deyən mənada, həm də bu biri mənada. 23-cü sual.
İnkorrektisdir. İnkorrekt nədir? Səhv antonimi. Yəni ya deyir ki, ya sinonim olsun, ya da ümumiyyətlə daxil olmayan sözlər olsun. A variantında diqqətli, bacarıqlı. Bunlar antonim deyil axı. Diqqətli, bacarıqlı. Amma C-yə baxın. Yerli, xarici. Domestik evcil deyəndə uşaqlar yerli mənasında var. Yəni yerli heyvanlar. Mal, qara, qoyun, quzu, toyuq, cücə. Həm də yerli mənasında var bunun. Yerli, xarici antonimdir. Bacarıqsız, bacarıqlı antonimdir. Dəqiq, qeyri-dəqiq antonimdir. Evli, subay antonimdir. Məndən səhv istəyir. Səhv daha var. 24-cü sual. İnkar cümlələrdir. İnkar cümlə mövzusunda yadda saxlayın ki, Boz and inkarda işlənmir. Boz and ancaq təsdiq cümlədə işlənir. Sən boz and'i inkarda işlədə bilməzsən. Həm boz and'i, həm də bozu. Yəni boz and də olsa, boz da olsa o inkarda işlənməz. O ancaq təsdiqdə işlənər. Yaxşı mı? B nəyə görə səhvdir? İnkar cümlədə olsa işlənməz. Olsa təsdiq cümlədə işlənir. Olsun əvəzinə inkarda eizə gəlir. Olsun əvəzinə inkarda nə gəlir? Eizə gəlir. B də ona görə səhvdir. Unless deyir ki, unless deyir ki, mən nəyə bərabərəm? Mən bərabərəm if nota. Yəni mənim tərkibimdə zaten not var. Ona görə mənim özümün aid olduğu cümlədə, yəni baba bu cümlədə, bu cümlədə siz inkar yaza bilməzsiniz. Unless-dən sonra inkar gəlməz. Bu cümlənin düz olması üçün ya unless-in yerine if yaz ya da ki bu notu sil. Tamam mı uşaqlar? D nəyə görə səhvdir? No any diye bir ifadə yoxdur. No'dan sonra any gəlmir. No'dan sonra of gəlmir. No'dan sonra article gəlmir. Bunlar işlənmir no'dan sonra. D ona görə səhvdir. Bir dənə qaldı Y. İnkardan əvvəl sam gəlir. İnkardan sonra sam gəlmir. İnkardan əvvəl sam gəlir. İnkardan sonra sam gəlmir. Yaxşı mı? Cavab oldu Y var. 30-cu suala davam edirəm. Yəni 30-dan üzü yuxarı gedirəm də. Yeni doğulmuş bir kenguru tapa bilər anasının kisəsini. Gözləri hələ də tam açıq deyil. Gözləri tam açıq olmamasına baxmayaraq, yeni doğulmuş bir kenguru anasının kisəsini tapa bilər. Zo nədir? Baxmayaraq deməkdir. Aha, baş 29-cu sualı bir izah edirəm. Deyir ki, they are kind of people. Onlar elə növ insandır ki, who make others fed up. Kim ki başqalarını bezdirir, təngə gətirir, boğaza yığır. Deməli, mənfi sözlər seçməliyəm. A'da səmimi, qonaqpərvər, bunlar müsbət sözlərdir. C'de cruel, gəddar, mənfi sözdür. Amma relaxed, rahat, bu müsbət sözdür. Ona görə C getdi. Greedy, acgöz, tamahkar, mənfi sözdür. Cheerful, şən, müsbət sözdür. Honorable, şərəfli, müsbət sözdür. Injustice, ədalətsiz, mənfi sözdür. Jealous, qısqanc, mənfi sözdür. Bothering, can sıxıcı. Baydı. Protokol 5 dövlət tərəfindən imzalanır. Nən. Bay. Aydındır mı? Bax bu ikini görürsünüz. İki keçəni qəbula düşmüşdü. Yəni bunun eyni buydu, biraz fərqli cümlə ilə. Yadda saxlayın ki, haradasa olmaq mənasında have been, has been-dən sonra to istifadə olunur. Məsələn, mən Bakıda olmuşam deyəndə orada I have been in Baku yox. I have been to Baku olur. I have been to Baku. Bu qrammatik qaydadır. Have been, has been, had been-dən sonra to istifadə olunur. Yaddan çıxmasın. Yaxşı mı? 3. Bizim növbət oyunumuz Arsenal'a qarşıdır. Qarşı. Arsenal ilədir yaza bilməzsiniz. Ha? Arsenal'a qarşıdır. Çünki Arsenal ilədir yazsa, belə çıxır ki, sən oynayırsan, Arsenal'a sənin yanında oynayır. Amma Arsenal sənin rəqibindir. Rəqiblər də qabaq-qabaq olur da. Deməli orada necə bağlayıcı olmalıdır? Necə preposition olmalıdır? Protivlik bildirən. Protiv. Əks. Against nə deməkdir? Əleyhinə. Qarşı. Üçə də olur. Y variant. Yaxşı. 27. sualdan davam edək.
tercüme bildiren. Ben bilmek istedim ki Jim değil. If I could have a couple of days of next week. Nöbete hafta 2 günlük mezuniyet götürebilirim mi? Day of mezuniyet götürmek. Mr. Simpson da dedi ki you have already had 3 days of since month. Bu ay artık dedi ahı 3 günlük mezuniyet götürmüşsen. Götürüpsen. Jim de değil ki, Jim de değil ki. Neyse bir tane cümle istifade edildi. Simpson da değil ki, okey değil. Eğer vaciptirse değil ki, give her my regards. Ona benim hürmetimi çattır. And tell her. Ve ona de ki, I hope she feels better. Ümid ederim ki o yaxşı hissedecek. Demek burada neyse bir xəstə adam var. Düzdür mü? Xəstə adam. Bu da anasıdır. Deyir ki, I have to visit my elderly mother in Scotland. Şotland'a deyir ki, ziyaret edemeliyim anamı. She hasn't been well lately. Son zamanlarda deyir, yaxşı deyil. O da deyir ki, okey, yaxşı değilse get. B variantı şu an. Diğer variantlarda da birisinde ölüp değil. Ölen adamı ben dedim ki Allah şifa versin. Allah rahmet eylesin diyelim de. Rest in peace, sülh içinde yatsın. 26'nın birincisinde. He doesn't know anything. Logical deyir. Tercüme. O hiç ne bilmir. That has taken place around him. Etrafında baş verenlerle bağlı hiç ne bilmir. Buraya yazıram. 1, 2, 3. 1'e gider B'de düzdüm uşağlar. Etrafında baş verenlerle bağlı hiç ne bilmir. 2'de judge. 2'de manası var. Hakim bir de mehkeme. Hakim bir de mehkeme. Mehkeme deyir. Mehkeme deyir. Katile deyir. 10 il deyir. Həbs cəzası verdi. Sen de sen de həbs cəzası verməkdir. Kim ki, kim ki qətlə yetirmişdi həyat yoldaşının qohumlarını. Ay Allah, həyat yoldaşının qohumları neydi? Həyat yoldaşının qohumlarını qətlə yetirən qatilə məhkəmə 10 il həbs verdi. İkiyə gedirsə, mən ador, heyranlıq duyuram o şəxslərə ki, o şəxslərə ki, kim ki heç vaxt, kim ki heç vaxt qaçmır, cəmiyyətə əl tutmaqdan qaçmayan, uzaqlaşmayan, uzaq durmayan insanlara deyir, mən heyranlıq duyuram. Ador heyranlıq duymaq, escape qaçmaq, give a hand kömək etmək, üçü olur D variantı. Üçü olur D variantı. Diğer variantta da şu an hiçbirine uygun gelmiyor. A'da deyir ki, insanları deyir, alçak şekilde aldadır. Buna belki ikini götürebiliriz ama iki birinci zaman cihetten düz gelmir. Zaman cihetten. İkincisi de ki, katil insandırsa ben buna which diyebilmərəm de who demeliyim. Katile ben who diyerem, which diyebilmərəm. Y de zamana göre səhvdir. Şərtdəki cümle keçmiş zamandadır. İki, burada da is yox, was olmalıydı. Kimin ki işidir provokasiya etməkdir. Həm də provokasiya edən bir insana 10 il cəza verməzlər axı. Sutka verərlər də. Y də ona görə səhvdir. B, S, D. Düzgün cavab nə oldu? Düzgün cavab elə açıq sual da bu zaten. 25 və son sual. Əvəzlik bölməsindən bağlı olan bir sualdır. Qəbula buna oxşayan bir sual düşmüşdü. Təxminən bir 2-3 il əvvəl. Birinci yadda saxlayın ki, uşaqlar, no-dan sonra article gəlmir. Düzdürmü? No'dan sonra article gelmez. Deməli, mən oraya A variantı yaza bilmərəm. Siz burada Z artıklını görürsünüz. Yadda saxlayın ki, bir dənə olunan boz əvəzlikləridir ki, olunan boz əvəzlikləri. Onlardan sonra birbaşa Z artıklı gələ bilər. Birbaşa Z gələ bilər. Amma yerdə qalan əvəzliklərdə, məsələn, samdı, içdi, mostu, eləcə digər əvəzlikləri Z ilə yazanda birinci of yazmalısan, ofdan sonra Z-ni yazmalısan. Aydın mı? Yani off'tan Z olmalıdır. Bir tane olunan boz istisnadır ki Z gelende off olmaya da bilər. Ama diğer evresiklerde mesela off olmalıdır. Ona göre sum'ı çıkıram, sum'un off'u yoktu. İçi çıkıram, için off'u yoktu. Düzdü mü? Galiba B ile Y arasında. B de mana cehetten düz gelmir. Deyir ki, all the guests, konakların hamısı. You invited to the party. Senin partiye davet ettiğin konakların hamısı başladılar özleriyle mübahisə etmeye, özleriyle. Sonra özleriyle mübahisə etmek siz ne demektir? Zemsel özleri demektir de. Ben çekilirim bir qıraqda mübahisə edirim özümle. Menden gelen adamlar da gidip özleri özlerine mübahisə edir. Yani her hepsi özüyle. Tabii ki insan mübahisə edilen de qabaq qabağa mübahisə edilir de karşı şekilde. Orada da karşılık əvəzliyi olmalıdır. İç hazır birbirine birbirini karşılık əvəzliyi. One en hazır da olabilir. İç ağzından one en hazır ne əvəzliyi duşarlar? Karşılık əvəzliyidir. Ona göre düzgün cevap olur ne? Y variantı. Bir tane çata bakarım görüm çatta ne yazıplar. Çatta yazıplar. Sonda sembol olabilirdi. Bəli, kim nəsə dava edirdi. Olabilirdi bəli. Senin partiyə dəvət etdiyin qonaqların hamısı kim nəsə dava edirdi. Təbii ki ola bilər. Niyə ola bilmir ki? Sembolü fərqi yoxdur. Ortada da ola bilər. Sonda da ola bilər. Səadət saxlaya bilərsən ikordur.